Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Əgər sağlamlığınız sizin üçün həqiqətən də vacibdirsə, o zaman xəbərlərimizi qaçırmayın. Keçid edək xəbərlərimizə. Ölkəmizdə bir sıra tibb müəssisələri anım günündə şəhid və qazi ailələrinə pulsuz müayinə icra edib. Baxaq görək, hansı tədbirlər, hansı ərazilərdə keçirilib. 27 sentyabr 2024-cü il tarixində Dövlət Gömrük Komitəsi Tibbi Xidmət İdarəsinin Mərkəzi Gömrük Hospitalının birgə təşkilatçılığı və Səhiyyə Nazirliyinin Cahangir Abdullayev adına Elmi Tədqiqat Kardiologiya İnstitutunun və təbibin dəstəyi ilə Ümumdünya Ürək Gününə həsr edilmiş Astara Sağlamlıq Günləri çərçivəsində şəhid və qazi ailələri üçün kardioloji tibbi sosial aksiya keçirilib. Azərbaycan Respublikası Dövlət Gömrük Komitəsi Tibbi Xidmət İdarəsinin rəis müavini, tibb üzrə fəlsəfə doktoru Dosent İsmayıl Əfəndiyev bildirib ki, aksiya zamanı şəhid və qazi ailələrinin üzvləri müxtəlif patologiyalar üzrə müayinələrdən keçib, lazımi reseptlər yazılıb, ehtiyacı olan xəstələrə dərman vasitələri paylanılıb. Səhiyyə Nazirliyinin Cahangir Abdullayev adına Elmi Tədqiqat Kardiologiya İnstitutunun direktoru Gülnaz Dadaşova Ümumdünya Ürək Gününə həsr edilmiş Astara Sağlamlıq Günləri çərçivəsində şəhid və qazi ailələr üçün kardioloji tibbi sosial aksiyanın əhəmiyyətindən danışaraq, aksiya zamanı şəhid və qazi ailələrinin üzvləri ilə yanaşı bura gələn və tibbi müayinələrə ehtiyacı olan əhalinin də aksiyada iştirak etməsi, ambulator və ekspert müayinələrdən keçdiyini qeyd edib. Kardioloji tibbi sosial aksiya zamanı 250 nəfər tibbi müayinədən keçib. Dünya Səhiyyə Təşkilatı yenidən dünya liderlərini bir araya toplayıb. Bu dəfə isə mövzu mikroblarla mübarizə olub. Dünyadakı mikroblarla mübarizə üçün quruma 100 milyon dollar pul lazımdır. Dünya liderləri mikroblara qarşı mübarizə aparmaq üçün qətiyyətli addımlar atmağa söz verib. Birləşmiş Millətlər Təşkilatının Baş Assambleyasının 79-cu yüksək səviyyəli iclasında mikroblara qarşı müqavimətə dair siyasi bəyannamə təsdiqlənib. Birləşmiş Millətlər Təşkilatının Ərzaq və Kənd Təsərrüfatı Təşkilatı, Birləşmiş Millətlər Təşkilatının Ətraf Mühit Proqramı, Ümumdünya Səhiyyə Təşkilatı və Ümumdünya Heyvan Sağlamlığı Təşkilatı isə bəyannamə ilə razılaşıb. Sənədin icrası üçün 100 milyon ABŞ dolları tələb olunur. Dörd tərəfli təhlükəsizlik idealı ölkələrinin liderləri insanların, heyvanların, bitkilərin və ətraf mühitin sağlamlığının mikroblara qarşı mübarizə aparmaq üçün qlobal, regional və milli səylərə ehtiyac olduğu üçün dünya liderlərinin bu addımını dəstəkləyib. Dünyanın dərdi səri çoxdur, bəlkə də elə buna görə şizofreniya xəstələri göz ardı edilmişdir və 10 illiklərdir eyni üsulla müalicə olunurdular. Hərçənd yeni innovativ müalicələr bir çox xəstəliklər üçün tətbiq edilsə də şizofreniya hələ ki kölgədə idi və nəhayət bugün yeni bir dərman təqdim olunur və təsdiq olunub 12 aydan çoxdur ki, onun üzərində çalışılır və bu dərmanın şizofreniya xəstələrə həddindən artıq müsbət təsir edəcəyi gözlənir. Rəsmi səhiyyə qurumları tərəfindən dərman artıq təsdiq olunub. Amerika Birləşmiş Ştatları Qida və Dərman İdarəsi şizofreniyanın müalicəsi üçün təsdiqlənmiş birinci sinif antipsixotik olan Cobenfayı təsdiqləyib. Dərman 30 ildən artıqdır ki, norma sayılan standart dopamin reseptorlarına deyil, kolinergik reseptorları hədəf alır. Qida və Dərman İdarəsi ekspertləri bildirir ki, bu dərman 10 illiklər ərzində şizofreniya müalicəsi üçün ilk yeni yanaşma sərgiləyən preparatı. Dərmanın təsdiqlənmə prosesindən öncə 2 böyük, 12 aylıq tədqiqat keçirilib. Əlavə təsirlərə 5%-li ürək bulanma, dispepsiya, qəbizlik, qusma, hipertoniya, qarın ağrısı, ishal, tahikardiya, baş gicəllənmə və qastroezofagial reflü olduğu bildirilir. Preparatın daha bir üstün cəhəti ondan ibarətdir ki, digər antipsikotiklərdən fərqli olaraq çəki artımına və ya əzələ sancılarına səbəb olmur. Həmçinin dərmanın qara ciyər xəstəlikləri olan pasiyentlər tərəfindən qəbulu məsləhət görülmür. Robotlaşdırılmış süni intellektə işləyən yeni zondlar ağciyər xərçəngini təyin eləmək üçün daha da əlverişli üsullar təklif eləyir. Baxaq görək, tibbdə indi hansı yenilik var.
Yeni, ən müasir robotlaşdırılmış zond axciyər xərçənginin diaqnozu və müalicəsini sürətləndirəcək. Bu yeni texnologiya ion sistemi vasitəsilə həkimlər tez və dəqiq şəkildə axciyərlərin dərin nahiyələrində olan ən kiçik ləkə və zədələri aşkar etməyə imkan verəcək. Nəticədə xəstələr müalicəyə aylar əvvəl başlayacaq, deyə Manchester Universitetinin məsləhətçisi Dr. Haval Balata bildirib. Erkən mərhələdə axciyər xərçəngi diaqnozu qoyulan xəstələrin 5 il ərzində sağ qalma ehtimalı sonradan diaqnoz qoyulanlardan 20 dəfə çoxdur. Qeyd edək ki, Milli Səhiyyə Xidmətinin məlumatına görə Böyük Britaniyada hər il təxminən 48 min insana axciyər xərçəngi diaqnozu qoyulur və 35 minə yaxın insanın ölümünə səbəb olur. Yeni cihaz isə ilk dəfə Manchesterin Whitehall xəstəxanasının həkimləri tərəfindən istifadə olunub və araşdırma müsbət nəticələnib. Təəssüflər olsun ki, yaş ötdükcə ağlımız bizdən uzaqlaşır. Təbii, hamımızda yox, amma yaşlıların bir çoxunda rast gəlinən yaddaş itmələri təbii ki, bir çoxları tərəfindən müşahidə olunur. Ekranda gördüyünüz bu qolbaqlar vasitəsilə Bluetooth-la harada yaşadığı, əlaqə nömrəsi, doğmalarının eyni zamanda əlaqə nömrələri əlavə olunub, həmin insanların qoluna taxıla bilər və nəzarətsiz olduqları zaman evdən çıxanda artıq insanlar onu hara çatdıracağı və kimə zəng eləmək lazım olduğunu biləcəklər. Düşünürəm ki, bu cür xəstələrə çox maraqlı və faydalı kəşfdir. Demensiyadan əziyyət çəkən itkin düşmüş insanlara kömək etmək üçün Bluetooth bilərziklər yaradılıb. Avon və Somerset polisi ailələrə pulsuz qolbaqlar təklif edib. Bu bantlar istifadəçinin məlumatlarını skan vasitəsilə ötürə bilir. Qolbaqlar Bluetooth texnologiyasından istifadə edəcək və Apple AirTags-a bənzər yaxınlıqdakı telefonlara qoşulacaq. Nəticədə onların yeri qeydə alınır və bu polisə itkin düşən insanı izləməyə imkan verir. GPS cihazlarından fərqli olaraq Bluetooth qolbaqlarının batareyaya gücü 3 il davam edəcək. Bu üsul cəmiyyətin həssas üzvlərini qorumağa kömək edir, deyə mütəxəssislər bildirib. Qeyd edək ki, yeni Bluetooth bilərziklər noyabr ayından satışa çıxarılacaq. Bu gördüyünüz videolar son zamanlar TikTokda fenomen olub. Məsələ burasındadır ki, uzun illər əvvəl dəbdə olan, daha sonra çoxları tərəfindən unudulan bu cihaz artıq yenidən dəbdədir. TikTokerlər deyir ki, sadəcə çəki azaltmaq üçün deyil, eləcə də qan dövranını yaxşılaşdıran, müəyyən şişkinlikləri bədəndən götürən və ən çox da əhval yüksəldən bu cihaz insanın sağlamlığı üçün çox faydalıdır. Amma həkimlər nə deyir? Bax, ən vacib budur. Baxaq görək, həkimlər bu cihazın həqiqətən də çəki azaltdığını, şişkinlikləri aradan götürdüyünü və insanın qan-damar sistemində dövranı yaxşılaşdırdığını təsdiqləyəcəyimi? Titrəməni hiss edirsiniz? Bu mövzu TikTokda qızğın müzakirə olunan mövzunun əsas sualıdır. Əksər bloggerlər yeni vibro səhətləri nümayiş etdirir. Surfing rövfəsinə bənzədilən titrəmə səhətləri 10 minlərlə satılır. Bloggerlər bu cihazın yüksək əhvalla, asan üsulla, sağlam formada çəki atmağın ən yaxşı yolu olduğunu iddia edir. Cihazın həmçinin şişkinliyə əleyhinə effektiv olduğu və qan-damar sisteminin dövranını yaxşılaşdırdığı iddia olunur. Almaniyanın Köln Universiteti Kosmos fiziologiyası professoru Dr. Jörn Rüttwiger bu cihazın faydaları sadalanan qədər fenomen olmasa da müəyyən faydalarının olduğunu bildirib. Heç idmanla məşğul olmayan, piyada gəzməyən tənbəllər üçün bu müəyyən çıxış yolu ola bilər, deyə professor bildirib. Rüttwiger vibrasiya vasitəsilə mayenin limfa sistemindən və ya damarlardan çıxarıldığını bəlli olmadığını desə də, ayaqlardan mayenin şişkinliyin çıxarılmasına kömək etdiyini göstərən sübutlar olduğunu söyləyib. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini səhiyyə kanalında izləyin. Unutmayın, bilmək hər zaman bir addım öndə olmaq deməkdir. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.